Qazi adı müqəddəs addır. Düşünün görün, Qazi adı hardan meydana çıxıb. Görüşlərdə mənə qəhrəman deyə müraciət etmirdilər. Qazi deyərək çağırırdılar. Atatürkə də Qazi deyirlər. Deməli, Qazi adı müqəddəsdir. Cəbhə infoya istinadən xəbər veririk ki, bu sözləri Azərbaycanın milli qəhrəmanı İbad Hüseynov bir neçə gün öncə Qazilərin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında keçirdikləri etiraz aksiyasına münasibət bildirərkən deyib. Milli qəhrəmanın fikrincə, toplanıb hansısa qurumun şüşə pəncərəsini qırmaqla nəyəsə nail olmaq olmaz. Haqqımızı sonuna dək tələb edərək bunu istəyə bilərik. Əgər bu adı həqiqətən də qazanmışsınızsa, doğrudan da siz istədiklərinizə nail olacaqsınız. Şəhidlərlə qazilər eyni ölçülür. Hətta düşünürəm ki, şəhidlər bir kərə, qazilər min kərə şəhid olur. Bütün əziyyətlərə dözməliyik. Şərəfimizi, adımızı qorumalıyıq. Ali baş komandanımıza əl uzadanın əlini kəsməliyik, başını əzməliyik. Hər zaman prezidentimizin ətrafında olmalıyıq.